Necə Zəhra Hüseyn sevən anadır. Necə Zəhra Hüseyn sevən anadır. Necə Zəhra cavan ölən anadır. Necə Zəhra baxıb əsən boyuna, toyunun nəqşəsini çəkən anadır. Ya Zəhra, ya Zəhra, Zəhra. Əllərimi qaldır. Ya Zəhra, ya Zəhra, ya Zəhra, ya Zəhra, ya Zəhra, ya Zəhra. Yox, yox, olmadı, olmadı. Qurban olum hepinizə, bu əllər qiyamət günü danışacaq. Seyid Talih qardaşımız oxuyurdu. Biz də ona eşlik elədik, biz də məddah olduq. Xanım Zəhranın adını yücə ucadan dedi. Və tükellimuna eydihim və təşhədu ərculuhum bima kanu yeksibun. Qari Quran ustad qardaşım oxuyurlar. Əllərin danışacaq qiyamət günü. Qoy əllərin, əllərini ki qaldırırsan, qoy əllərin qiyamət günü şəhadət versin. İmam Əlinin eşqinin adını, İmam Əlinin sevgilisinin adını çəkirsən. Sevgi Yusuf və Züleyxa'da olub, həm də Məcnun ilə Leyla'da olub. İki aləmdə mühtəşəm sevgi, o da Həzrət Əli Zəhra'da olub. Ya Zəhra, ya Zəhra, Zəhra ucadan. Zəhra yaz Ra ya Zəhra. Sonuncu dəfədə İmam Hüseynin tərəfindən ya Zəhra deyək. İmam Hüseyin ağa baxırdı, anam mən Hüseynəm, yumulan gözlərə qurbanam anam. Sən kimi Atifəli madərə qurbanam anam. Mənə gömlək toxuyan əllərə qurbanam anam. Ana gecələr yatmırdın, mənə gömlək doğuyurdun ay ana. Gömləyi doğuya doğuya deyirdin, əllərdə öləm balam lay lay. Susuz öləm balam lay. İndi sonuncu dəfə İmam Hüseyin ağanın tərəfindən deyək. Rica edirəm səsini. Zəhra, Zəhra, ya Zəhra, ya Zəhra. Ya Zəhra, ya Zəhra, Zəhra bir daha ya. Ya Zəhra, ya Zəhra, Zəhra. Ya Zəhra, ya Zəhra. Ya Zəhra, ya Zəhra, Zəhra در دو جهان افضل زنها زهرا. بهتر بود از مریم عذرا زهرا. اون مادر یک مسیح باشد، اما تو مادر 11 مسیحا زهرا. تو مادری 11 مسیحا زهرا. Meryem'in bir dənə Mesihi var, sənin 11 dənə Mesihin var.